Mavi səma quşların, zirvələr qartalındır. Yaşıl meşə səmənlər Zeynəbin maralındır. Dözə bilməz sahilsiz, nə büyüdür ümman dəniz, nə lazımdır çiçək, arısız kəpənəksiz. Üçdə biri torpaqdır dünyanın qanusu, biraz sevgi mərhəmət təbiətin arzusu. Təbiətin gəlində səbaha yaşar ümid, bütün olub keçənə yaradan özü şahid. Dünya sənə əmanətdir, bu varlığı qoruyan, bizdən sonra mirasdır, gələcək qıl. Həmçinin bu il başda Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası keçirilir. Bu konferans BMT-nin iqlim dəyişikliyinə qarşı çərçivə konvensiyasına qoşulan ölkələri bir araya gətirir. Yəni iqlim dəyişikliyinə qarşı mübarizə aparmaq üçün dünya dövlətləri bu konferansa toplanır. Bakıda keçirilən COP29 konferansının əsas məqsədi Paris sazişində müəyyən edilmiş yeni hədəflər müzakirə etməkdir. COP29 Azərbaycan üçün çox əhəmiyyətlidir. Ölkəmiz iqlim dəyişikliyinə qarşı mübarizədə fəal iştirak edir. Azərbaycan 2030-cu ilə qədər istilik effekti yaradan qazları 35%-ni, 2050-ci ilə qədər isə 40%-ni azaltmağı hədəf kimi götürür. Sıxalda qazı dedilmiş Qarabağlı Şərqi Zəngəzur, eləcə də Naxçıvan Muxtarı Respublikası yaşıl enerji zonası elan olunur. Azı dedilmiş ərazilərdə həyatı keçirmək geniş miqyaslı bərpa və yerdə durma prosesində ətraf mühitinin qorunması da diqqətdə saxlanılır. Biz insanlara sağlam, xoşbəxt və rifahlı həyat lazımdır. Gəlin, həmrəy olaq.